Azərbaycan Avropa Şurasından çıxsa, bundan ən çox itirən kim olacaq? Avropa Şurasının baş katibi ilə sıx əlaqə saxlayan Azərbaycan prezidenti qurumun parlament assambleyasının qarşısında geri çəkilmək istəmir. Hətta şuradan çıxmaq planlarından danışır. Bəs Avropa Şurasından getmək cəmiyyətə və hakimiyyətə nə vəd eləyir? Azərbaycandan öncə Avropa Şurasından çıxan ölkələr nə itiriblər? Əslində bu suallara cavab tapmağa çalışıb. İyulun 13-də Şuşada keçirilən Qlobal Media Forumunda çıxışı zamanı Prezident İlham Əliyev Azərbaycanla Avropa Şurası arasında problemlərdən danışıb və deyib ki, biz 2023-cü ildə öz legitim hüququmuzdan istifadə edərək separatçıların əlində qalan torpaqlarımızı işğaldan azad etdik. Amma Azərbaycanı cəzalandırmaq üçün qətnamələr qəbul etdilər. 2024-cü ilin yanvarında Azərbaycan nümayəndə heyətinin akkreditasiyasını sual altında qoydular və səsvermə hüququndan məhrum etdilər. Bu sırf insan hüquqları ilə bağlı məsələ deyildi. Əks təqdirdə daha əvvəldən edərdilər. Bunun ardından prezident deyib ki, həmin təsisatdan getməyimizi nəzərdən keçiririk. Halbuki münasibətlər gərginləşən dövrə qədər hakimiyyətin nəzarətində olan media qurumları ermənilərin Azərbaycana qarşı aqressiyası barədə AŞPA-nın qəbul etdiyi sənədləri ədalətli mövqe kimi təqdim edirdilər. 9 ölkə və AŞPA-da fəaliyyət göstərən 5 siyasi qrupu təmsil edən 29 nümayəndə tərəfindən imzalanmış, ermənilər tərəfindən Azərbaycanlı əhaliyə qarşı törədilmiş soyqırımın tanınması adlı yazılı bəyanat və 14 ölkəni təmsil edən 20 nümayəndə tərəfindən imzalanmış, Ermənistan və Dağlıq Qarabağda saxlanılan müharibə əsirləri və girovları adlı tövsiyə üçün təklif AŞPA-nın rəsmi sənədləri qismində yayılıb. Prezident AŞPA-nın Azərbaycanla bağlı qətnamələrini 44 günlük müharibədəki qələbəyə görə Avropalıların qərəzi kimi qələmə versə də, reallıq bundan ibarətdir ki, AŞPA-nın Azərbaycanla bağlı atdığı radikal addım məhz ölkədəki kütləvi həbslərdən sonra atıldı. 2023-cü ildən başlayaraq vətəndaş cəmiyyəti və azad media təmsilçilərinin kütləvi həbsləri ilə bağlı AŞPA-da müzakirələr zamanı Azərbaycanın təşkilatın prinsiplərini pozması əsas gətirilərək ölkədə insan hüquqlarının pozulmasının davam etdiyi siyasi məhbusların sayının artdığı vurğulandı. Bundan başqa Azərbaycanın Avropa Şurasının tələblərini pozması ilə bağlı göstərilən səbəblərdən biri də rəsmi Bakının 2024-cü il 7 fevral prezident seçkilərini qiymətləndirmək üçün AŞPA nümayəndə heyətini dəvət etməkdən imtinası idi. Halbuki İkinci Dünya müharibəsindən sonra yaradılan və Avropanın ən köklü institutlarından olan Avropa Şurasının qanunvericilik sənədlərinə əsasən, təşkilatın hər bir üzvü qanunun aliliyi prinsipini və onun yurisdiksiyası daxilində bütün şəxslərin insan hüquqlarına və fundamental azadlıqlardan istifadə etməli olduğu prinsipini tanımalıdır. Və iyulun 13-də İlham Əliyevin Azərbaycan tam şəkildə Avropa Şurasından çıxsa, heç kəs bunu hiss etməyəcək deməsinə baxmayaraq, məhz bu quruma üzvlüyə görə vaxtilə Heydər Əliyev bir neçə ciddi addım atmalı olmuşdu. 1996-cı ildə Prezident Heydər Əliyev Avropa Şurasının baş katibinə məktub göndərərək Azərbaycanın Avropa Şurasına tam hüquqlu üzv olmaq və insan hüquqları və əsas azadlıqların müdafiəsi haqqında konvensiyaya qoşulmağı arzuladığını bildirmişdi. 1996-cı ildə Penitensiar Xidmət Daxili İşlər Nazirliyindən Ədliyyə Nazirliyinin tabeliyinə verildi. 2 il sonra ölüm cəzası, ardından da mətbuata senzura ləğv edildi. 2001-ci ildə Azərbaycan Avropa Şurasına tam hüquqlu üzv kimi qəbul olundu. 2002-ci ildə Azərbaycan Respublikası Avropa İnsan Hüquqları Məhkəməsinin yurisdiksiyasına və konvensiyasına qoşuldu. Vaxtilə AŞPA-da Azərbaycan nümayəndə heyətinin ilk rəhbəri olmuş İlham Əliyev Azərbaycanın Avropa Şurasından çıxması məsələsi ilə bağlı onu deyib ki, çox şey dəyişməyəcək, bəlkə bundan daha yaxşı olacaq. Bəs Avropa Şurasından getmək Azərbaycana nə vəd eləyir? Avropa Şurası ilə əməkdaşlığa son verən avtoritar rejimlərin təcrübəsi göstərir ki, bu addım əslində hakimiyyətlər üçün yox, daha çox hüquqları pozulan vətəndaşlar üçün ziyanlıdır. Avropa Şurasından çıxmaqla avtoritar rejimlər insan hüquq və azadlıqları baxımından xalqın maraqlarını ifadə edən konvensiyalardan və təsisatlardan çıxdığını, Avropa İnsan Hüquqları Məhkəməsinin qərarlarını tanımadığını elan eləyir və son nəticədə yenə də udan avtoritar hakimiyyət, uduzansa hüquqlarının müdafiəsini itirən xalq olur. Məsələn, 2022-ci ilin martında Ukraynaya təcavüzdən sonra Strasburq yekdilliklə Ukrayna ilə münaqişəsinə görə Rusiyanın Avropa Şurasından çıxarılmasını tövsiyə edən qətnamə qəbul etdi. Ondan bir gün əvvəl isə Rusiya özü Avropa Şurasından çıxdığını elan etdi. Növbəti mərhələdə isə Vladimir Putin Avropa Şurasının nizamnaməsinin, eləcə də təşkilatın 20 beynəlxalq müqaviləsinin ləğvini nəzərdə tutan qanun imzaladı.
Bu qanuna görə insan hüquqlarının və əsas azadlıqların müdafiəsi haqqında konvensiya, Avropa Sosial Xartiyası, terrorizmin qarşısının alınması haqqında Avropa Konvensiyası və digərləri də daxil olmaqla ümumilikdə 21 sənəd ləğv olundu. Həmin müqavilələr Avropa Şurasındakı üzvlüyün dayandırılmasının səbəbilə Rusiyaya şamil edilmir. Ən diqqət çəkən addımlardan biri isə Rusiya hökumətinin işgəncələrin qarşısının alınması üzrə Avropa Konvensiyasından imtina etməsidir. Bu sənəddə Şuranın səlahiyyətli nümayəndələrinin üzv dövlətlərdəki həbs yerlərini yoxlamaq və pozuntuların düzəldilməsini tələb etməsi nəzərdə tutulur və üzv dövlətlər onlara məhdudiyyətsiz giriş imkanı verməyə borcludular. Məqsəd işgəncələrin qarşısını almaqdır. Bu təcrübə onu deməyə əsas verir ki, dövlətin Şuranı tərk etməsi ilə bərabər insanların hüquqlarının müdafiəsinə yönəlik konvensiyalardan da imtina etməsi əslində vətəndaşları zərbə altında qoyur və ən çox da itirən onlardır. Avropa Şurasının tarixində qurumu yalnız 2 dövlət tərk eləyib. O da Rusiyadan əvvəl qara polkovniklərin hakimiyyəti dövründə Yunanistan olmuşdu. Lakin ölkədə rejim dəyişdikdən sonra Yunanistan yenidən təşkilata qayıtmışdı. Şuraya ümumilikdə üzv olmayan Avropa dövləti isə Belarusdur. Lakin bu, Avropa Şurasının öz dəyərlərini orada yaymasına və ölkəni üzvlük üçün tələb olunan standartlara yaxınlaşdırmasına mane olmayıb. 1992-ci ildən bəri Belarus bir sıra konvensiyalar imzalayıb və Avropa Şurasının müxtəlif layihələrində iştirak eləyib. Bütün bunlar Rusiyanın Ukraynaya qarşı təcavüzkar müharibəsində Minskin Kremli dəstəkləməsindən və 2022-ci ilin mart ayında təşkilatdan çıxarılmasından sonra başa çatdı. Lakin bütün bunlara baxmayaraq mühacirətdəki Rusiya və Belarus vətəndaş cəmiyyətləri və demokratik qüvvələri ilə, xüsusən də gənclər, müstəqil media nümayəndələri və insan hüquqları müdafiəçiləri ilə Avropa Şurası arasındakı əməkdaşlıq aktiv şəkildə davam edir. Hətta hər iki ölkənin demokratik qüvvələri ilə Avropa Şurası Parlament Assambleyası arasında əməkdaşlığa dair platforma yaradılıb. 2025-ci ildə Parlament Assambleyasının qəbul etdiyi qətnamədə bildirilir ki, Aşpa Rusiya müxalifəti və vətəndaş cəmiyyəti təşəbbüsləri ilə ünsiyyəti fərqli formatlardan strukturlaşdırılmış dialoqa keçirir. Belarus müxalifət qüvvələrindən ibarət nümayəndə heyəti isə Aşpada müşahidəçi statusuna malikdir. Bu o deməkdir ki, avtoritar hakimiyyətlər Avropa Şurası kimi beynəlxalq qurumlarda təmsil olunmasalar da, həmin toplumların demokratik qüvvələri Parlament Assambleyası kimi nüfuzlu təsisatlarda legitim tərəf kimi qəbul edilir. Azərbaycan hakimiyyətinin yürütdüyü siyasəti nəzərə alsaq, belə bir perspektivə könüllü razı olmayacağını demək mümkündür. Digər tərəfdənsə İlham Əliyevin Avropa Şurasının baş katibi Alen Berslə beynəlxalq tədbirlərdə mütəmadi görüşləri və eləcə də son dövrlərdə Avropa Şurasının ayrı-ayrı institutları ilə kommunikasiyalar rəsmi Bakının Şuradan uzaqlaşmaq istəməməsindən xəbər verir. Yeri gəlmişkən İlham Əliyevin Avropa Şurasından çıxmaqla bağlı açıqlamasından bir həftə əvvəl Ədliyyə Nazirinin müavini Bakıda Avropa Şurasının İnsan Hüquqları və Hüququn Aliliyi üzrə baş direktorunu qəbul eləyib və hüquq və ədliyyə sahəsindəki uzun müddətli uğurlu əməkdaşlıqdan, Avropa Şurasının müxtəlif institutları və komitələri ilə qarşılıqlı fəaliyyətdən, eləcə də gələcək əməkdaşlığın perspektivlərindən danışıblar.